Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bugünkü videomuzda böyle minyatür hazırlayacağım. Hem suvenir kimi istifadə edə bilərsiniz, eyni zamanda Novruz səbətlərinə də qoya bilərsiniz. Minyatürü hazırlamaq için bize böyle belki kardon lazım olacak. Gəlinciyi hazırlamaq istəsəniz, bundan önceki videomuzda hazırlama qaydasını göstermişim. Eyni zamanda yuxarıdakı linka daxil olub izləyə bilərsiniz. Belə süni çəmən lazım olacaq və saxsı qab. Bu saxsı qabın da hazırlanmasını göstərmək istəyirəm. Belə plastik qutudan istifadə eləmişəm. Orta hissəni kəsib götürdüm. Əvvəlcə qabımıza atlıq kəsmək lazımdır. Bunun üçün kardondan istifadə eləyəcəm. Ölçünü alıb daha sonra kəsəcəm. Qabımızı boyamaq üçün məndə saxsı rəngi boya var. Ondan istifadə eləyəcəm. Və fırçanı birbaş boyaya batırıb daha sonra qabımızı rəngləyəcəm. Çünki plastik materiallarda boya nə qədər qatı olsa bir o qədər yaxşı olar. Altdakı rəngi bildirməz. Mən saxsı qabın ağız hissəsinə biraz kley vurmaq istəyirəm. Çıxıntı olsun deyə. Bildiyiniz kimi saxsı qablarda kənara doğru ağızlıq olur. Yəni, hər hansı bir qabın ağız hissəsi kənara doğru çıxıntılı olur. Ona görə kley vurdum. Biraz quruyandan sonra istəyirəm ki, ikinci qatı da vurum. Yəni, əgər çox çıxıntı istəyirsinizsə, 2-3 qat vura bilərsiniz. Eyni ilə atlıq hissəyə də bu qayda ilə kley vura bilərsiniz. Mən belə ip yapışdırmaq istəyirəm. Əlinizdə belə ip yoxdursa, kəndirdən də istifadə edə bilərsiniz. Və yaxud da ağız hissəyə də ip yapışdıra bilərsiniz. Yəni çıxıntı üçün ya kleydən istifadə edin və yaxud da ki belə iplərdən istifadə edin. Atlıq hissəyə ip yapışdırandan sonra qalan hissələri də boyamağa davam edəcəm. Saxsı qabım artıq hazırdır. Minyatürümüzü hazırlamağa başlaya bilərik. Bunun üçün əvvəlcə çəməni kəsmək istəyirəm. Biraz dalğalı formada kəsəcəm ki, daha təbii görünüş olsun. Belə kəsmədən də birbaşa kardonun ölçüsündə çəmən kəsib yapışdıra bilərsiniz. Kardonun üzərinə müəyyən kəsi hissələrlə yapışdıracağım. Yəni, hansı hissələrə uyğun olmasının fərqi yoxdur. Öz övqünüzə uyğun formada yapışdıra bilərsiniz. Mən bu formada yapışdırdım. İndi isə gəlinciyimizi yapışdırmaq istəyirəm. Gəlinciyin ön hissəsinə mən ocaq yerləşdirəcəm. Bu çəməni kəsib götürmək istəyirəm. Biraz artıqdır. Və kənd minyatürü toyuqsuz cücəsiz olmaz. Onu da yapışdırandan sonra daşları yapışdıracağım. Bu daşları həyətdən yığmışam. İndi isə saxsı qabımızı yapışdıracağım. Əvvəlcə atlıq hissəsinə belə matraka yapışdırmaq istəyirəm ki, biraz hündür olsun, kənarına odunları düzə bilim. Hər tərəfdən yarım santimetr qalsa bəs eləyir. Mən odunları belə kiçik seçmişəm.
İstəsəniz biraz da böyük odunlardan istifadə edə bilərsiniz. Kənar hissələrə odunları düzdükdən sonra altlıq hissəni boş görünməyini istəmirəm. Belə iki ədəd düzüb sizə göstərmək istədim ki, alt hissəsi boş görünür. Ona görə mən bütün kənar hissələrə daş düzəcəm. Yəni maskalkanın kənarlarına əvvəlcə daş düzəcəm. Bu formada düzdüm. Biraz da təbii forma vermək üçün belə quru otdan istifadə edəcəm. Qayçıla doğramaq istəyirəm ki, daha kiçik olsun. Bütün ara boşluqlara botlardan yapışdıracağım. Amma maçakadan istifadə etmək istəyirəm ki, kley əlimi yandırmasın. Otların arasından çıxıb yandıra bilir. Bütün hissələrə bu formada ot yapışdırdım. Kənarlara da ot yapışdırmaq istəyirəm ki, kardon görünməsin. İndi isə qalan odunlarımızı düzəcəm. İstəsəniz odunları hər dəfə ölçüb yapışdıra bilərsiniz ki, daha səliqəli olsun və kardondan kənara çıxmasın. Səbəti hər dəfə ələ götürmək çətindir. Ona görə altına hər hansı bir şey qoyun ki, biraz kənar tərəfi hündürdə qalsın. Odunları belə olduqda yapışdırmaq daha rahat olur. Bütün ocaq boyu odunları düzəndən sonra kənar hissəyə belə süni budaq yapışdırmaq istəyirəm. Gül buketlərin kənarında belə budaqlar olur. Budaqları yapışdırdıqda əyilə bilir. Ona görə kardonu biraz deşəcəm qayçıyla. Daha sonra ora odun keçirdəcəm. Və bu süni budaqları da bu oduna yapışdıracağım ki, daha şux qalsın. Çünki əyilə bilir kardon üzərində yapışdıranda. Mən qazanımıza düyü tökəcəm, amma bütün qazanı düyü ilə doldurmaq istəmirəm. Ona görə istəyirəm ki, içinə kubka yapışdırım. Yalnız üst hissəsinə düyü yapışdırım. Aş qazanımız da tam hazırdır. Biraz sirkələdim ki, artıq qalan yapışmayan düyülər tökülsün. İndi isə miniatür kəfkir hazırlayacağım. Belə üzük altlığı var məndə. Bunun üzərində muncuqdan üzük işlənir. Mən bundan istifadə edib kəfkir hazırlayacağım. Arada aş qazanımızı qarışdırmaq üçün. Üzüyün kənarlarında nisbətən bir tərəfi uzundur. Həmin hissəni kəfkirin qulpu üçün saxlamaq istəyirəm. Digər hissəni kəsəcəm. Miniatür kəfkirim də hazırdır. İndi isə gəlinciyin əlinə yapışdıracağım.
Mənim miniatürüm tam hazırdır. Ümid edirəm bu videomuz sizlərin də işinə yarayacaq. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənədək. Kanalımıza abunə olmağı və videolarımıza rəy bildirməyi unutmayın.